Bugün sizlərə Afqon Plaza yaşayış kompleksində 16 mərtəbəli yeni tikili binada bildiyiniz kimi 10-cu mərtəbəsində 175 kvadrat ümumi sahəsi olan qanunu 3 otaqdan ibarət super təmir, təmirdən sonra yaşayış olunmayan bir mənzil təqdim edib göstərəcəm. Gəlin getdik. Və qonaq otağından daxil oluruq mənzilimizin ümumi hamam otağına. Geniş və işıqlı olan xol hissəmizdən birbaşa keçid edirik birinci yataq otağına. Nəzərinizə çatdırım ki, yataq otağının özünə məxsus eyvanı və hamam otağı var. Növbəti ikinci yataq otağımız, qeyd edim ki, bütün otaqlar qonaq otağı daxil, hər birinin dənizə panorama görüntüsü var. Və son olaraq sizlərə mətbəx hissəni də göstərim, baxaq. Dəyərli izləyicilərim, nəzərinizə çatdırım ki, mətbəx hissəmiz xüsusi avadanlıqlarla tam təmin olunmuş və keyfiyyətli materiallarla mətbəx mebeli təchiz olunmuşdur. Mənzilə baxış keçirmək və ətraflı məlumat üçün aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Gələn görüşlərimizə dək.